Münaqişə başa çatdıqdan sonra Dağlı Qarabağ münaqişəsi ilk növbədə Azərbaycan tərəfindən, sonra isə ötən ilin 10 noyabr tarixli birgə bəyanatı ilə artıq həll olunub. Biz indi gələcəyə baxmalıyıq. Bu fikirləri Prezident İlham Əliyev Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin video formatda keçirdiyi Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı müzakirələrdə səsləndirib. 30 illik işğala, azad olunmuş ərazilərdə geniş miqyaslı dağıntılara və onların məhv etdiklərinə baxmayaraq, Azərbaycan gələcəyə nəzər salmağa, vahid inteqrasiya edilmiş Cənubi Qafqaz regionunun bir hissəsi olaraq öz gələcəyini planlaşdırmağa hazırdır. Ümid edirik ki, vaxt gələcək və biz sözün əsl mənasında Cənubi Qafqazda fəal əməkdaşlıqdan və inteqrasiyadan danışacağıq. Biz artıq çox mühüm təkliflərlə və təşəbbüslərlə çıxış etmişik və geri gəlmişkən, onlar 10 noyabr 2020-ci il tarixli birgə bəyanatda dəqiq olunub. Bu, xüsusən də kommunikasiyaların və yeni daşımalar dəhlizlərinin açılması ilə bağlıdır. Sizə deyə bilərəm ki, bu layihənin həyata keçirilməsi ilə bağlı iş artıq başlayıb. Azərbaycan bu məqsədlə artıq texniki və maliyyə imkanlarını ayırıb.